Sabahınız xeyir, əziz tamaşaçılar. Bugün Novruzun son çərşənbəsi, torpaq çərşənbəsi. Bu torpaq haqqında geçən bir şeyim var, hepsi yadımdadır. Bəli, bugün torpağın oyanan günüdür. Orucun son çərşənbəsi. Hepsi hava bugün çok yağmurludur. Bu da insanların ahvalına biraz mənfi təsir edir. Üstelik de kadınların işi piş düşü başlayır, problemler başlayır. Dünən gecə demək olar ki, boracaqda işıq olmayıb. Gecə saat 11-in yarısına qədər işıq olmayıb. Bu bayram qabağı insanların əhvalına çox pis təsir edən hadisələrdir. İşıqçılar da qınamaq olmur. Çağırırsan gəlirlər, sağ olsunlar. Gəldirlər. Ama yağışlı havalarda çok sertin olur. Bayramın yağışlı geçmesi en çok balaca uşaqlara pis təsir edir. Qapı-qapı gezir, xəbərdar deyən uşaqlar ki var. Yaxşı pul yığmaq istəyən. İndi yumurta, qoz fındığa heç kimi yad durmur. Pul. O uşaqların əhvalına biraz pis təsir edəcək. Allah eləsin ki, sabah hava yaxşı olsun və uşaqlar da heç olmasa ildə bir dəfə sevinsinlər. Hökumətimiz sevindirmir uşaqları. Amma heç olmasa yazı uşaqlar ildə bir dəfə sevinə bilsinlər. Bu bizim İsmail Əmoğludur, keçdi. Bu bizim keçmiş məktəb, onun bağı, qədimdə bu bağda hər cür meyvələr var idi. Bizi çıxarardılar bağa, işləyərdik, çiyələyləri belləyərdik, gilas çıxardık, nə bilim nə. Bu xeyir bərəkət indi demək olar ki, tamamilə aradan gedib. Biz gedirik Boracca bir saylı məktəbə tərəf. Bu Boracağın keçmiş mərkəzi hissəsi. Yəni köhnə məscid məhəlləsi. İndi də balıqçılar, quşçular, balıqlar düzülüb, bax, çərşənbə balıqları alan alıb, almayan da büyük günü gözdür. Küçələr dardır, iki maşın yanaşı gedəndə görsən, problem yana çətinlik yaranır. Mən elə biləm bu küçələri bir dəfə çəkmişəm, tamaşaçılar bilərlər. Sami Yusufə biraz səs ver, qoy acca, hə. Bu, Boracağın Zamanova məhəlləsidir. Bəli, yağış yağır. Boracaqda gözəl binalar var, evlər tikilir. Amma hündür hasarlar imkan vermir ki, evləri yaxşı-yaxşı göstərə bilər. Bu mənim dostum rəhmətli Məmmədin evi.
Allah ona rahmet eylesin. Bu bizim zamanıma ocağıdır. Göstermişim bilirler. Mektebe yakınlaşırız. Bu keçmiş Sovet dövründən qalan yaşayış binaları, jildon dediklerimiz. Maşın, yəqin sizin məktəbi maşınıdır, hə? Bu bizim idman kompleksidir. Her gün burada idman yarışları keçirilir. Futbol oyunları. Burada futbol komandası hakkında çekeceğim. Söz vermişim Mahir'e. Burada futbol komandası adlı sanlı komandadır. İlk məşqlərini elini bu məktəbdə burada aparır. Bu da bizim bir saylı məktəbin, mənim demək olar ki, son sinifləri oxuduğum məktəbin binası. 8-ci sinifdən biz bu məktəbdə oxumuşuq. İndi oran direktoru Cavan oğlan. Emil müəllimdir, bəli. Lənkəran kətlərindəndir, yaxşı insandır. Məllimə buyurun düşün, mən yolumu davam edeyim. İndi biz qayıdırıq 2 saylı məktəbə tərəf. Bir də bazarın, köhnə bazar içindən keçmək istəmirəm. Buradan alternativ yol var. Dar da olsa bu alternativ yolla yolumuzu davam edəyək. Zamanova məhəlləsindən keçirik Ləjova məhəlləsinə tərəf. Deyilənə görə bu Ləjova məhəlləsinin əhalisi sırf talış dilli əhalidir. Olub, daha doğrusu. Ləjdəki talış dilində çökək yer, su qalan yer deməkdir. Hələ ki, qarşımıza maşın çıxmır, rahat gedirik. Küçələr asfaltdır. Amma çox dardır. Bu arada küçələri çox dardır. Elə mal yiyəsini oxşayır deyirlər. Elə Bakının küçələri də necə dardırsa, elə bizdə də elə belə. Bakı artıq yaşamaq üçün, maşın sürmək üçün qeyri-mümkün olan bir şəhərdir. Bu evlər, sol tərəfdəki evlər, təzə tikilən evlərdir. Hamısı son illərdə yaranan məhəllədir. Bu maşın düz yolun ortasına sürür. Sən mənə biraz yol ver, palçığa girməyim. Ay bala, biraz o yerdən sür də. Bu da bunun maşın sürməyi. Yolun ortasıyla sürür, məni salır palçığa. Budur, hələ maşın sürməyi bilməyənlər, yol verməyənlər var. Bu təzə məhəllə. Bu şirin su ambarıdır. Buradan evlərə şirin su verilir. Boracağın şimal məhəllələri demək olar ki, susuzluqdan əziyyət çəkirlər. Hamısı həyətlərdə demək olar şirin su çıxmır, duzlu sudur. Bu da keçmişdən Boracağın arxasından keçən dənizə birləşən kanalla əlaqədar olub. O ticarət kanalı olub. O ticarət kanalı bu yol ətrafları hamısını duzlu edib. Su da olmadı, həyat yoxdur demək. Bu bizim keçmiş məktəb direktoru Nurməmməd ağanın evi. Özü Bakıda yaşayır. İndi çıxırıq hara?
Boralıca Kumbaşı yoluna. Boralıca Kumbaşı yolu. Buradan da gelirik təzə məktəbimizə. Bugün bayram qabağı son gündür məktəbdə. Yəqin ki, uşaqlar zəif gəlirlər bugün. Həm yağışa görə, həm dünən tədbir olub, yorğunçuluq. Maşallah, uşaqlar o qədər yeyiblər. Eləsi vardı, heç tərpənə bilmirdi. Uşaqlara yaxşı xonça gətirmişdilər, yaxşı bişintilər gətirmişdilər. Yaxşı oynadılar, yaxşı istirahat elədilər. Dönək sol tərəfə. Nə qədər yağış yağır, bu balaca çayına su gəlmir ki, gəlmir. Keçmiş kərpiz zavodu. Qabaqdakı da ki, bizim iki saylı Boracıya orta məktəbi. Bu qulaməli ocağıdır. Bu qədim ocağıdır. Bu tarixi hələ tam bəlli olmayan ocağıdır. Bu da bizim iki saylı orta məktəb.